Xamma gə salam səbəblə 154 və məsləqə prosta nə məqləşdə götürməyəm, daxşı zur video. Nə deməs? Kivi indifikasiya qalış. İndifikasiya olsun. Şunu tap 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 qalamas bu indifikasiya. Like və silə bat bizə çağırılə və zur zur videolar sizləri kutmaqda. Hadi get. İndifikasiya mənə. Minimalliydi mənimkə. Hı. Minimalit. Bizə şunu hazır professional götürəcəyik. Olsun. Mən hamısını göstərəm. Bittələb. Biz aslında nəyə götürəcəyik? Orada saytə girəmiz. Getdik həm saytə. Bizə mən saytı yoldan verədi və bəqə familiyanı yazamız. Familiyə mən göstərib qoyma. Familiyə. Mən yazam. Familiyə Popov yazıram. Popov. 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 Andrey diyoruz. Andrey. Popov Andrey. Ve nesini bulsamız. Like usulü patlısı çakırır. Adışı dedi ne? İndi 2000. Ede mi? 2000. 18'den oluşumuz gerek. Çünkü böyle 2015. Agar onun şey yanga registre çıksa. Problem ala bola şey mümkün. Şunçun. Bana. 2016 uzar. Ne kadar ile? 73, 64, 81. Biz de 81 yaşlarını tanıyoruz. 2 minit bozamız. Avta maçı riski kırk gitmedi mi? Skeç etme. Ha bu da skeç et koyalımız. Bu da. Böyle. Bu bana. Bir de oçuladı bu. Oçulsun, oçulsun. Popov. Bana. Ne kadar Yozas Popov Andrey Aleksandrovich. Nə kapitalı çıxıbalamız. Əgər şu video şu video qanca like-sa. Əgər şu video 50 də yox olmuşdur like olsa, mən Free Fire oynayışla qıblasam, qupları oynayışla. Ən oxlama. The sideboard skidishni ashu bilan skidishni olmos 6 rublga ana dana qilasizlar-ku 50 nicham rublga ana qilasizlar-ku Popov Andrey Andrey Otsvega Novosamas Aleksandrovich va data rojdeniy Novosamas bunday qilib agar 100 ta like bo'lsa men sizlarga Yandex bo'ku Yandex money ana shuni ana qarang identifikatsiya qilishni o'rgataman. 100 ta like. Sizlardan olsun 100 ta like. Va kommentdan qoldiringlar. O'shqadim, o'shqamadim. Iltimos. Like tayyamanglar. Like tushsa ketmaydi, lekin meni xursand bo'laman. Rahmat degan dushi. Va mana hozir kritik podvedit tanlay bo'lsamiz. Podvedit. Get get get. Na, bitta obnovit qo'yaramiz. Obnovit qo'yaramiz. Və kivi gəkram. Soğat qəqə deyilə, soğat qəqə. Get. Nə çıxamız? Qıramız. Hızır. Kivi gəkramız. Kivi gəkramızdan kim? Hızır şümuləbdi kivi gəkramızdan son parol deyiyodamız. Nömer tıskı baş qalama. Hızır. Yazgamızdan son. Tön, tön, tön. Ale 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 ana asna nay gotta like usila patisa chaqlila amag salom salom va salom sizlar maqlasa salomga ale olib like bosasizlar amaga hayr deymiz.